Salam, hər vaxtınız xeyir olsun. İTV xəbərə baxırsınız. Prezident İlham Əliyev BP şirkətinin idarə heyətinin sədri Helge Landı qəbul edib. Görüşdə BP şirkətinin hasilat və əməliyyatlar üzrə icraçı vitse-prezidenti Gordon Birrell və 1994-cü il sentyabrın 20-sində əsrin müqaviləsinin imzalanmasında iştirak edən şirkətin sabiq baş icraçı direktoru Lord John Philip Brown da iştirak edib. Görüşdə 20 sentyabr əsrin müqaviləsini imzaladığı günün önəmi vurğulanıb. Prezident İlham Əliyev ölkədə iqtisadi inkişaf yolunun əsasının qoyulmasında 1994-cü ildə imzalanan əsrin müqaviləsinin xüsusi rolunu qeyd edib. Söhbət zamanı BP şirkətinin Azərbaycanda neft, qaz və enerji sahələrində gələcək layihələrdə də maraqlı olduğu diqqətə çatdırılıb. Yeni sərmayə qoyuluşu imkanları müzakirə edilib. Qarabağdakı separatçılar təslim olub. Lokal xarakteri antiterror tədbirlərinin dayandırılması barədə razılıq əldə edilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan Respublikası Müdafiə Nazirliyi bildirir ki, Qarabağın erməni sakinlərinin nümayəndələrinin Rusiya sülhməramlı kontingenti vasitəsilə müraciətini nəzərə alaraq 2023-cü il sentyabrın 20-sində saat 13:00-da aşağıdakı şərtlər altında lokal xarakterli antiterror tədbirlərinin dayandırılması barədə razılıq əldə edilmişdir. Azərbaycan Respublikasının Qarabağ bölgəsində yerləşən Ermənistan Silahlı Qüvvələrinin birləşmələri qeyri-qanuni erməni silahlı dəstələri silahı yerə qoyur, döyüş mövqələrindən və hərbi postlardan çıxır və tam şəkildə tərk silah olunurlar. Ermənistan silahlı qüvvələrin birləşmələri Azərbaycan ərazilərini tərk edir, qeyri-qanuni erməni silahlı dəstələri buraxılır. İkinci bənd. Paralel şəkildə bütün silah, sursat və ağır texnika təhvil verilir. Üçüncü bənd. Yuxarıda qeyd olunan proseslərin Rusiya sülhməramlı kontingenti ilə əlaqələndirilmiş şəkildə həyata keçirilməsi təmin edilir. Yevlaxda Qarabağın erməni sakinlərinin nümayəndələri ilə görüş keçiriləcək. Bu barədə Azərbaycan Respublikası Prezidentinin administrasiyasının açıqlamasında bildirilib. Qeyd olunub ki, Prezident administrasiyasının təklif etdiyi kimi Azərbaycan Respublikasının konstitusiyası və qanunları əsasında reinteqrasiya məsələlərinin müzakirə edilməsi üçün Qarabağın erməni sakinlərinin nümayəndələri ilə sentyabrın 21-də Yevlaxda görüş keçiriləcək. Cəmi 23 saat 43 dəqiqə. Azərbaycan bir gündə istədiyinə nail oldu. Qarabağ bölgəsində məskunlaşan separatçılar ağ bayraq qaldırdı. Lokal xarakterli əməliyyatın görüntülərini şərhsiz təqdim edirik. Hörmətli tamaşaçılar, indicə aldığımız xəbəri nəzərinizə çatdırırıq. Rusiya sülhməramlarının olduğu avtomobil Qarabağda atəşə tutulub. Bu barədə Kaliber AS hərbi analitik portalı Rusiya Müdafiə Nazirliyinə istinadən məlumat yayıb. Bildirilir ki, avtomobil Can Yataq yaşayış məntəqəsi yaxınlığındakı müşahidə məntəqəsindən qayıdarkən atəşə tutulub və hərbçilər həlak olub.
Sentyabrın 20-sində Canyataq yaşayış məntəqəsi ərazisində Rusiya sülh məramlı kontingentinin müşahidə məntəqəsindən qayıdarkən Rusiya hərbçilərinin olduğu avtomobil atıcı silahlardan atəşə tutulub. Avtomobildə olan hərbçilər həlak olub deyə məlumatda vurğulanıb. Qeyd edilib ki, Rusiya və Azərbaycan istintaq orqanlarının nümayəndələri hadisənin bütün detallarını aydınlaşdırmaq üçün araşdırma aparırlar. Hörmətli tamaşaçılar, onu da nəzərinizə çatdıraq ki, qarşıdakı dəqiqələrdə Prezident İlham Əliyevin xalqa müraciəti gözlənilir. Qeyd edək ki, Azərbaycanın keçirdiyi lokal antiterror tədbirləri zamanı məhv edilən erməni terrorçularının sayı barədə məlumat yayılıb. Bu barədə Baza Telegram kanalı məlumat verib. Qeyd olunub ki, separatçı rejimin itkilərinin sayı 1000-ə yaxındır. Digər tərəfdən Ermənistanın ombudsmanı Anahit Manasyanın sözlərinə görə antiterror tədbirləri nəticəsində 32 nəfər ölüb, 200-dən çox insan yaralanıb. Qarabağda olan separatçılar ərazini tərk edirlər. Bundan bağlı Rusiya sülh məramlıları paylaşım edib. Artıq təxminən 2000 nəfər çıxarılıb. Separatçılar Rusiyalı sülh məramlıları aid hərbi avtomobillərə mindirilərək Qarabağdan daşınır. Rusiya sülh məramlı kontingentinin Xocalı şəhərindəki düşərgəsinin görüntüləri də yayılıb. Kadrları Rusiyanın RIA Novosti agentliyi paylaşıb. Kadrlardan görünür ki, bölgədə yaşayan erməni əsirli şəxslər kütləvi şəkildə düşərgəyə axın edir. Separatçılar bütün hərbi postlardan çıxacaqlarını bildiriblər. Bundan başqa ermənilər hazırlanmış xüsusi məntəqələrə silahlarını da təhvil verəcəklər. Xankəndində Azərbaycanın strukturlarının fəaliyyəti bərpa olunacaq. Bütün bunların fonunda isə Xankəndində erməni sakinlər üçün sosial proqramlar tətbiq olunacaq. Bu barədə Xarici İşlər Nazirliyində Azərbaycanda akreditə olunmuş diplomatik korpus üçün keçirilən brifingdə məlumat verilib. Məhz Ermənistanla Avropa Parlamentinin rəhbərliyi arasında olan rüşvətxorluq və korrupsiya ilə bağlı olan məsələ belə suallar yoxdur. Beləliklə mən Türkiyənin vitse prezidenti də Azərbaycanın qələbəsini alqışlayıb, bu tədbirin vacibliyini və qaçılmaz olduğunu vurğulayıb. Güzel İzmirimizdə yaptığımız bu toplantıya geçmədən öncə Azərbaycanla ilgili kısaca bir değerlendirme yapmak istiyorum. Bildiğiniz gibi canlı Azərbaycan Qarabağda gerekli gördüğü tedbirleri almak üzere bir antiterör operasyonu başlatmıştır. Bölgede barış, refah ve kalıcı istikrarın tesisi için Azerbaycan'ın toprak bütünlüğünü koruma yönünde attığı adımları destekliyoruz. Karabağ'da gri alanlar yaratmak isteyenlerin çabası boşunadır. Azerbaycan toprağı olan Karabağ'ın her köşesinde Azerbaycan bayrağı dalgalanacaktır. Qısa müddətdə başa çatan antiterror tədbirləri barədə vətən müharibəsi qaziləri və şəhid ailələri öz təəssüratlarını bölüşüblər. Bütün xalqımızın, başta Ali Baş Komandan olmaqla, Müzəffər Azərbaycan ordusu olmaqla bütün xalqımızı təbrik edirik. Xalqımızın gözü aydın olsun. İnşallah ki, xalqımız Xocalıya, Ağdəriyə, Xan kəndinə geri dönəcək və zəfər günlərini, növbəti zəfər günlərini orada qeyd edəcərik. Çünki bunlar oralar bizim tariximizdir, keçmişimizdir. Xocalısız, Ağdərəsiz, Xan kəndisiz olmazdı. Hətta ağladıq deyə bilərəm. Bunlar hamısı sevinç göz yaşları idi. Çünki bu qələbənin təməlini bizim yoldaşlarımız qoyub. 2020-də Rəşad kimi oğullar torpaqların yolunu açdılar. 30 ildir düşmən altında olan torpaqların bir çoxunu azad etdilər və qələbə yaşatdılar. 23 saat sonra torpaqların geri qayıtdığını eşidəndə bir anlıq 2020-dəki həyəcan yaşandı. Kövrəldi, ağladı. İlk yolları onlar açdı. Allah onların ruhunu şad eləsin.
Həm qururlandıq, düzdür, həm də biraz kədərləndik ki, kəşfi onlar da bu hissəri yaşayardı. Xristiyanlı olaraq hər daim xəritədə gördüyümüz ərazilərimizi hər daim bütöv görmək istəmişik. Bu uğurda hər daim təlimlərimizi, məşqlərimizi bu istiqamətdə həyata keçirmişik. Təbii ki, bu gündə ordumuzun nail olduğu bu qələbə bir qazi olaraq mənim üçün həqiqətən fəxirdir, qürurdur. Xalqımız, millətimiz bu qüruru bir yaşayırsa, mən şəxsən bu qüruru 10 yaşayıram. Çünki bu günlər bu tapşırığı bilavasitə icra edənlər mənim döyüş yoldaşlarım, qardaşlarımdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qarabağdakı qeyri-qanuni erməni silahlı dəstələrinin silahı yerə qoyub Azərbaycan ərazilərini tərk etməsi həm siyasi arenada, həm də döyüş meydanında Azərbaycanın gücünü göstərdi. Siyasi partiyaların nümayəndələri, Milli Məclisin deputatları, tanınmış ziyalılar Azərbaycan tarixinin bu önəmli səhifəsi ilə bağlı İTV Xəbərə fikirlərini bölüşüblər. Biz qanunsuz silahlı birləşmələr xunta üzərində qələbə çaldıq və beləliklə bu həm hərbi, həm diplomatik, həm siyasi baxımdan çox önəmli bir tarixi qələbədir və Ali Başkomandanın yeni bir zəfəridir. Təbii ki, bu qələbə nəticəsində artıq bizim Müdafiə Nazirliyi də bəyanat yaydı ki, torpaqlarımızda indiyənə qədər mövcud olan 10 min silahlı qanunsuz terrorçu xunta nümayəndələri torpaqlarımızı tərk edirlər, tərk silah olurlar, bütün hərbi texnikalarını, silahlarını qoyub Azərbaycan ərazilərini tərk edirlər və eyni zamanda sabah çox önəmli bir rəsmi Bakı ilə Xankəndində olan ermənilər arasında çox mühüm bir görüş keçiriləcək. Məncə bu görüş artıq Qarabağ ərazisində yaşayan erməni sakinlərinin reinteqrasiya prosesinin çox önəmli bir elementi olacaq. Biz çoxdan gözləyirdik ki, Xankəndində yaşayan erməni sakinləri xuntadan, gürovluqdan azad olsunlar. Bu baş verdi və beləliklə də tez bir zamanda, qısa bir zamanda orada yaşayan erməni sakinlərinin Azərbaycanın siyasi, iqtisadi, ictimai həyatına, reinteqrasiyasına gözəl bir imkan açıldı, yol açıldı. Bu yeni dövrün başlanğıcıdır. Kim Azərbaycanın ərazi bütövlüyünü qəbul edəcək? Bu vətəni kim sevəcək? Bu konstitusiyanı kim qəbul edəcək? Qucağımız hər zaman açıqdır, vətənimiz hər zaman açıqdır. İstəməyən sadəcə Azərbaycan ərazisini tərk edəcək. Bu vətəni bölmək, bu vətəni parçalanmaq. Mən hesab edirəm ki, 21 sentyabrdan, sabahdan artıq tarix olacaq. 24 saat ərzində elə mükəmməl antiterror tədbirləri həyata keçirildi ki, bu separatçı güclər, xunta gücləri Ermənistan dəstəkli. Onlar ağ bayrağı qaldırdılar, təslim oldular və Azərbaycanın tələblərini ki, Azərbaycan demişdi ki, Yevlağa gələcəksiniz. Ağ bayraq qaldıracaqsınız, Yevlağa gələcəksiniz, silah sursatınızı təhvil verəcəksiniz. Biz heç bir silahlı qüvvə, silahlı dəstə qəbul etməyimiz də mümkünsüzdür. Və Azərbaycan Konstitusiya quruluşu çərçivəsində bütün mövzular da diqqətli olacaq. Ona görə Azərbaycanın irəli sürdüyü şərtlərin 24 saat içərisində bu şərtləri erməniləri qəbul etdirməyə müvəffəq oldu. Bu da uğurlu antiterror tədbirləri nəticəsində. Çünki onlar gördülər ki, 24 saat içərisində Azərbaycan necə ki, 44 günlük vətən mücadiləsində hər kəs 44 günə necə bu böyük uğur qazanıla bilərdi deyə müxtəlif ölkələrin hərbi ekspertləri belə bu müzakirələr aparırdı. 24 saat içərisində də onlar gördülər ki, bu əməliyyatlar bir 24 saatda davam eləsə, onlar üçün hansı nəticələri doğuracaq? Bir günlük əməliyyat nəticəsini əldə etdiyimiz nailiyyətlər çox böyük nailiyyətlərdir. Açıq deyim ki, bəlkə də başqa bir ərazidə, başqa bir yerdə daha çox bunun üçün vaxt sərf olunardı, daha çox itki verilərdi. Çox müvəffəqiyyətli hərbi əməliyyatlar keçirmişik. Xankəndinin düz kənarına qədər ordumuz irəliyib. Xankəndi iqtisadi zonanın xeyli bir hissəsi Azərbaycanın nəzarətinə keçib. Azərbaycanın suverenliyi, müstəqilliyi uğrunda hakimiyyətin atdığı bütün addımlarda bir mənalı şeydə biz hakimiyyətin yanındayıq. Bu məsələdə iqtidar müxalifət
məsələsi ola bilməz. Bundan sonra mülkü şəxslər, sakinlər arasından nüfuzlu şəxslərlə reintegrasiya məsələləri müzakirə ediləcəkdir və hər bir cinayətlər törətmiş şəxslərin isə amnistiya məsələsi onların Azərbaycan qanunları çərçivəsində cinayət işlərinin həyata keçirilməsi isə artıq sonraki mərhələ olacaqdır. Bütün bu proseslər yekunlaşdıqdan sonra isə Ermənistanla sülh masasına qayıtmaq olar və artıq orada Ermənistan digər öhdəliklərini yerinə yetirilməsini biz onlardan gözləyəcəyik. Biz əlbəttə haqlı idik, ədalətli müharibə aparırdıq. Torpağımız uğrunda, vətənimiz uğrunda, öz hüquqlarımız uğrunda mübarizə aparırdıq. Qalib gəlməyə məhkum idik və şükür Allah olsun ki, qalib gəldik. Əlbəttə ki, mənim fikrimcə, heç şübhəsiz xalqımızın fədakarlığı bir nəfər kimi düşmənin üzərinə getməyə hazır olması, hamının vur əsgər şüarına köklənməsi və əsgərimizin də vurması demək məsələni həll etdi. Məncə, yeni bir tarix, yeni bir dönəm başlayır bu hadisədə və böyük Azərbaycana doğru, bütöv Azərbaycana doğru çiçəklənən dünyanın ən çağdaş siyasi mədəniyyətləri səviyyəsində duran, beynəlxalq hüququn obyekti yox, subyekti olan Azərbaycana doğru nəhəng bir addımı atdıq. Biz hamımız bunu dediyim kimi gözləyirdik. Mən tamaşaçıları və bütün insanları Azərbaycanda təbrik edirəm. Böyük bir qələbədir. Ordumuzu təbrik edirəm, komandirləri təbrik edirəm. Ali Başkomandana təşəkkürümü bildirirəm vətəndaş olaraq. Hər kəsi təbrik edirəm. Və bu qələbə hamını daha çox ruhlandıracaq, mən əminəm. Azərbaycan Silahlı Qüvvələri tərəfindən Qarabağ İqtisadi rayonunda keçirilən lokal xarakterli antiterror tədbirləri çərçivəsində qarşı tərəfə məxsus növbəti hərbi təyinatlı texnika, döyüş mövqeləri və sığınacaqlarının zərərsizləşdirilməsi həyata keçirilib. Ermənistan Silahlı Qüvvələri Birləşmələrinin yerləşdiyi 90-dan artıq döyüş mövqeyi, eləcə də bir neçə strateji əhəmiyyətli yüksəklik silahlı qüvvələrimizin nəzarətinə keçib. Eyni zamanda qarşı tərəfə məxsus 7 ədəd hərbi nəqliyyat vasitəsi, 4 ədəd minatan, 1 ədəd tank, 2 ədəd piyadanın döyüş maşını və xeyli sayda silah-sursat silahlı qüvvələrimizin bölmələri tərəfindən qənimət olaraq ələ keçirilib. Ermənistan Silahlı Qüvvələri Birləşmələrinin hərbi qulluqçuları pərakəndə şəkildə təşviş içində döyüş mövqelərini tərk ediblər. Erməni separatçılarının ağ bayraq qaldırıb təslim olmaları xəbəri ölkəmizin hər yerinə qürur və sevinç hissi ilə qarşılanıb. Əməkdaşlarımız paytaxt sakinləri ilə həmsöhbət olub vətəndaşlarımızın təəssüratlarını, ürək sözlərini öyrəniblər. Yaşasın ordumuz, Allah gücü versin. Qələbə bizimlə olacaq, onsuz da, yenə də bizimlədir. Yaşasın prezidentimiz. Nə deyim, çox sevindim, ürəkdən sevindim. Hər kəslə öz dilində gərək danışasan. Onlar ayrı cürə danışığa gəlmirdilər, başa düşmürdülər və nəhayət ki, onları bizim ordumuz başa saldı. Və bir günün içində, haradasa bir sutka elədi daha. 24 saat. Bəl. Bu çox gözəl bir xəbərdir və yenə deyirəm, bunun nə dərəcədə bütün xalqımız, ölkəmiz üçün səmərəl olacağı gələcəkdə görsənəcəkdir. Çoxdan olmalıdı sözünüzü gözləyirik. İndi hər şey prezidentdən asılıdı. O həmişə deyirik, hər şey vaxtında. Nə vaxt eləməyi mən özüm bilirəm. Yəni ki, məqam gəlib yetişmişdi. Bu olmalıydı. Yəni ki, yaxşı da olacaq, inşallah. Bu bizim hamımızın qələbəsidir. Bu bizim dövlətimizin qələbəsidir. Bu bizim prezidentimizin qələbəsidir. Çox sevinirik. Şükür Allahın bu dəqiqəsinə, bu saniyəsinə ki, bu xəbəri eşidirik ki, nəhayət ki, yenə Azərbaycanımız, ordumuz zəfər qazandı, uğur qazandı. Belə də olmalıydı. Başda Ali Başkomandan olmaqla bütün ordumuza can sağlığı arzuluyuruq, xalqımıza hər zaman zəfər arzuluyuruq. Çoxdan eləmək lazım idi da. Bəlkə bundan sonra biraz heç olmasa rahat yata bilərik. İki gündür papağımı göyə atıram sevincimdən. Sabah mənim nəvəm, balalarım heç olmasa o barədə rahat yatacaqlar. Bugünkü aldığımız xəbərlə həqiqətən çox sevinirik və ordumuzla qürur duyuruq. Və bu sülh üçün bir addım olduğunu düşünürəm. Ümid edirik ki, Azərbaycan xalqı olaraq davamı da gələr, bu şəkildə davam eləyər. Və Allah əsgərlərimizi hər daim qorusun.
qalibiyyət sevincdir meydana. Artıq onun artıq nə sevinci ola bilər? Şükür olsun Allah. Allah dövlətimizi qorusun, ölkəmizi qorusun, prezidentimizi qorusun. Bir də can sağlığı. Ordumuzun lokal antiterror tədbirinin nəticələri regionlarda da böyük sevinç hissi ilə qarşılanıb. Əməkdaşlarımızın müxtəlif regionlardan sakinlərin qələbə ilə bağlı fikirləri ekranlarda. Lap əvvəldən əmin idim ki, prezidentimizin, ali baş komandanımızın iradəsi əzmi nəticəsində bu məsələ axırda öz həllini tapacaqdır. Və çox şükür ki, qələbəmizin 3-cü ildönümünə yaxınlaşanda son nöqtəni qoyduq. Həm hərb, həm sülh, həm diplomatiya sahəsində düşmənə bir müəllim kimi dərs keçmişik və biz uğurlu nəticə əldə etmişik. Bir daha bu bizim qələbəmiz göstərdi ki, biz hər zaman dəmir yumruq altında birləşərək qalib gəlməyə hazır bir ölkəyik və qalib gəldik. Bizim artıq qazandığımız möhtəşəm bir qələbəmiz var, bizim yenilməz ordumuz var. Onların məğlubiyyəti də bunu göstərdi ki, onlar yenilməz Azərbaycan xalqından nə qədər qorxurlar. Bu antiterror əməliyyatları Azərbaycan tarixinin ən böyük və şanlı səhifələrindən biridir. Artıq bizə gələn xoş xəbərlərə görə qarşıya qoyulan bütün hədəflərə çatılmış və separatçı, qondarma, Dağlı Qarabağ rejimi deyilən dırnaqarası bu rejim təslim olmuşdur. Bir Azərbaycan vətəndaşı olaraq, bir ziyalı olaraq biz bununla fəxr edirik. Allahdan bütün şəhidlərimizə rəhmət edirik. Var olsun Azərbaycan Respublikası, Azərbaycan dövləti. Teröristlər məhv edilib və ona görə biz hamımız sevinirik. Zaqatala bildiyimiz kimi tolerant və multikultural dəyərlərini qoruyan böyük bir rayondur. Bütün əhali buna sevinir. Separatçılar da dövlətimizin daxilində onlar məhv edilməlidir. Və ordumuz da bunun öhdəsindən uğurla gəldi. Zəfər sevinci bütün hər yerdə olduğu kimi Şirvanlar tərəfindən də böyük sevinclə qarşılanır. Hər kəs sevinir. Bu bizim üçün doğrudan da fəqarətdir. Ordumuzun şanlı gücünü, qüdrətini bir daha dünyaya nümayiş etdirdi. Mən ki, Qasimirəm, sevinirəm ki, mənim oğlumun qanı yerdə qalmadı. Onun arxasınca gələn Azərbaycanın igid əsgərləri, igid afsərləri, igid zabitləri oğlumun qanı yerdə qoymadılar, oğlumun intiqamını aldılar. Bugünkü qələbəni də eşidəndə daha da sevindim. Yəni, Allah Azərbaycan ordusunu qorusun. Azərbaycan ordusu həqiqətən də öz torpaqları, öz vətəni üçün, bayrağı üçün döyüşən, vuruşan ordudur. Lokal antiterror tədbiri nəticəsində torpaqlarımızdan separatçılar təslim oldular. Bu sevinci yaşatdığına görə biz Ali Baş Komandanımıza, bütün xalqımıza və Müzəffər ordumuza öz təşəkkürümüzü bildiririk. Qələbə soraqları çox yerdən gəldi. Sevincimin həddi-hududu yoxdur. Ordumuzu təbrik edirəm. Allah qüdrətli ordumuzu var eləsin. Şəhidlərimizin məkanı cənnət olsun. Ruhları qarşısında baş əyirəm. Qarabağda sülhə nail olacağına ümid edirik. Bunu Rusiya prezidenti Vladimir Putin Qarabağda separatçı unsurlara qarşı keçirilən lokal xarakteri antiterror tədbirlərindən danışarkən deyib. Şimal qonşumuzda lokal antiterror tədbirlərinə daha hansı reaksiyalar verildiyini sıradakı süjetdə izləyək. Qarabağda keçirilən lokal xarakterli antiterror tədbirləri və bu tədbirlərin bölgədəki qeyri-qanuni erməni silahlı dəstələrini təslim olmağa vadar etməsinə şimal qonşumuzdan reaksiyalar gəlməkdədir. Rusiya prezidenti Vladimir Putin rəsmi Moskvanın Qarabağda sülhün əldə olunacağına ümid etdiyini və bu məqsədlə ölkəsinin tərəflərlə fəal şəkildə işlədiyini deyib. Bizim sülh məramlılarımız tərəflərlə fəal şəkildə işləyir. Əsas bazamızda 2000-dən çox insan yerləşdirilib. Biz münaqişə tərəfləri ilə sıx təmasdayıq, həm İrəvan, həm də Bakı ilə. Ümid edirik ki, gərginliyin azaldılmasına nail ola və bu problemin həllini dinc istiqamətdə yönəldə bilərik. Öz növbəsində Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib ki, Kreml Azərbaycanın Qarabağdakı antiterror tədbirlərini öz ərazisindəki fəaliyyəti hesab edir. O, Qarabağdakı vəziyyət barədə danışarkən deyib ki, de jure söhbət Azərbaycanın öz ərazisindəki hərəkətlərindən gedir. Ermənistan baş naziri Nikol Paşinyan Qarabağı Azərbaycanın ərazisi kimi tanımaqla əsas işi görüb.
Bu fikirlər isə Rusiya Dövlət Dumasının Beynəlxalq Məsələlər Komitəsinin rəhbəri və Liberal Demokrat Partiyasının sədri Leonid Slutskiyə məxsusdur. Rusiyada lokal antiterror tədbirlərinin Qarabağdakı separatçı ünsürlərin ağ bayraq qaldırması ilə nəticələnməsi xəbərini məyusluqla qarşılayanlar da var. Onlardan biri də daim separatçılara dəstəyi ilə seçilən Dövlət Dumasının üzvü Konstantin Zatulindir. Belə ki, o açıqlamasında Qarabağdakı ermənilərin taliyindən narahatlığını ifadə edərək, regionda dinç yanaşı yaşamanın hökm sürəcəyinə şübhə etdiyini bildirib. Bu xəbər Rusiyalı jurnalist erməni lobbisinin fəal təbliğatçısı Margarita Simonyan üçün də soyuq duş effekti olub. Bu, onun paylaşımından da sezilir. Rusiyadakı erməni lobbisinin ruporu olan Margarita Simonyan Azərbaycanın Qarabağdakı lokal antiterror tədbirlərinin uğurla bitməsini belə şərh edib. Qarabağ всё, yəni Qarabağ bitdi. Amma biz ITV Xəbər komandası olaraq Simonyana və onun kimi düşünənlərin nəzərinə çatdırırıq ki, Qarabağ bitməyib. Bitən Miatsumdur, Arsaqdır, separatçılıqdır, müharibədir. Qarabağ isə hələ indi dirçəlməyə başlayır. Fərid Əkbərov, Şəlalə Şəfiyeva, İctimai Televiziyanın Rusiya bürosu, Moskva. Azərbaycanın əzəli torpaqlarında apardığı uğurlu antiterror tədbirləri dünyanın gündəmindədir. Həmin prosesləri yaxından izləyən ekspertlərin şərhləri növbəti süjetimizdə. 23 saat 43 dəqiqə. Azərbaycan ordusunun Qarabağ iqtisadi rayonunda keçirdiyi lokal xarakterli antiterror tədbirlərinin yekunlaşması heç bir gün belə çəkmədi. Məhz bir gündə Müdafiə Nazirliyindən ordumuzun Ermənistan Silahlı Qüvvələrinin birləşmələrinə məxsus döyüş mövqeləri, hərbi texnikalarının zərərsizləşdirilməsi ilə bağlı xəbərlər aldıq. Qorxuya düşən Ermənistan Silahlı Qüvvələrinin şəxsi heyətinin səngərlərdən qaçmağa başlamasından sonra isə Qarabağdakı separatçıların təslim olması xəbəri yayılır. Bütün dünya mediasının diqqət mərkəzində olan bu məsələ ekspertlər tərəfindən yaxından izlənilirdi. Təməl hüquq prinsiplərində ərazi bütövlüyü, müstəqillik və suverenlik ən önəmli məqamlardan biridir. Bir dövlətin tam olaraq bütün ərazilərinə nəzarət etməsi və ora giriş olmalıdır. Belə də oldu. Ermənistan özünü elə apardı ki, sanki o ərazilər Ermənistana məxsusdur. Lakin həqiqət odur ki, Qarabağ Azərbaycandır. Sovereignty belongs to Azerbaijan. Azərbaycan 44 günlük vətən müharibəsindən sonra 24 saatlıq antiterror tədbirləri ilə də tarixə düşəcək. Bunu Ukraynalı hərbi ekspert Aleksandr Kovalenko bildirib. 44 günlük müharibədən sonra 24 saatlıq antiterror tədbirləri də tarixə düşəcək və bu olduqca anlaşılan və gözlənilən idi. Çünki Ermənistan 2020-ci il müharibəsindən sonra toparlana bilmədi. 3 il güc və ehtiyat toplamaq və bir növ müqavimət göstərmək üçün kifayət etmədi. Bu illər ərzində Ermənistan beynəlxalq hüquqa zidd gedərək heç bir diplomatik danışıqlara uyğun addım atmadı. Nəticə etibarıyla sülh sazişində nəzərdə tutulan bütün punktlara əməl edilmirdi. Antiterror tədbirləri Azərbaycanın 44 günlük müharibədəki qələbəsinin məntiqi davamıdır. Bu fikirləri vurğulayan Gürcü ekspertlər belə bir əməliyyatın gözlənilən olduğunu bildirir. Azərbaycanın başlattığı lokal antiterror tədbirləri bütün hüquqi əsaslara malikdir. Terror hadisələri onun öz ərazisində baş verib. Və bu, Azərbaycanın terora məruz qalmış ölkə kimi adekvat tədbirlər görməsinə hüquqi əsas verir. Ermənistan Başnaziri Nikol Paşinyan artıq Azərbaycanın ərazi bütövlüyünü tanıdığını açıqlayıb və Qarabağın Azərbaycanın ərazisi olduğunu təsdiqləyib. Belə olan halda Azərbaycanla yenidən müharibəyə başlamaq Ermənistanın məhvə aparardı. Ümumilikdə qısa müddət ərzində baş vermiş bu hadisələr Azərbaycanın 44 günlük müharibədə qazandığı qələbənin məntiqi davamıdır. Sülhün əldə olunması həm Ermənistanın, həm də bütün regionun inkişafına təkan verəcək. Ermənistan uzun müddətdir ki, Rusiyanın təsirindən qurtularaq qərbə yaxınlaşmağa çalışır. Bu baxımdan Qarabağ problemindən qurtulması onun özü üçün də faydalıdır. Məsələ burasındadır ki, artıq Ermənistanda əhali də döyüşmək istəmir. Dünən İrəvanda keçirilən mitingdə bunu göstərdi. Bu baxımdan əməliyyatın tezliklə bitməsi gözlənilən idi. Düşünürəm ki, lokal xarakterli antiterror tədbirinin bitməsindən sonra Cənubi Qafqazda sülh və əminamanlıq olacaq. Separatçılar silahı yerə qoymaqla bugünə qədər ən ağıllı addım atıb. Bu sözləri ITV Xəbər açıqlamasında Böyük Britaniyalı ekspert Neil Watson bildirib. Azərbaycan həmişə qəbul edirdi ki, Qarabağda yaşayan ermənilər Azərbaycan vətəndaşlarıdır və indi də onların nümayəndələri ilə görüş gözlənilir.
Orada ermənilərin Azərbaycan cəmiyyətinin inteqrasiya məsələləri müzakirə ediləcək. Bu çox yaxşıdır. Azərbaycanın qətiyyətinin və eyni zamanda xoş niyyətinin göstəricisidir. Türkiyəli ekspertlər prosesdə İranın qolunun olmasını da xüsusi vurğuluyor. İran malumunuz son iki aydır Azərbaycana karşı ve oradaki duruma karşı bir tehdit dengesi kurmaya çalışmaktaydı. Bu tehdit dengesi içerisinde İran aynı zamanda oradaki bazı Ermeni gruplara silah vermiştir. Bazı istihbari bilgilere göre. Aynı zamanda İran malumunuz şey yaptı orada askeri birkaç asker konuşlandırdı sınırlarda. Bu tabi ister istemez Azerbaycan'dan bir yanıt gelmesini gerektirdi. Ve Azerbaycan bir yönde hareket edip işte bu tehditlere karşı önleyici bir operasyon başlatıp. Bugün herkes bir daha emin oldu ki, Qarabağ Azerbaycan'dı. Bu fikirlerle meseleni şerh eden Rusyalı ekspertler baş verenlerin Azerbaycan devletinin mentiqi ve ağlı siyasetinin neticesi olduğunu qeyd edib. Nihayet Azerbaycan'ın ərazi bütövlüyü tam təmin olundu. Artık Qarabağ ermənilərinin nümayəndələriyle Yevlax görüşünün baş tutacağı dəqiqləşdi. Bu, reinteqrasiya məsələlərinin müzakirəsinin başlanğıcı olacaq. Nihayet Cənubi Qafqaz üzərində sülh günəşinin ilk işartısı göründü. Bugün bayramdır, bugün qələbə günüdür. Sizi təbrik edirəm. Bütün dünya 24 saat ərzində Azərbaycan ordusunun necə dəqiq tədbirlər gördüyünün şahidi oldu. Hər kəs Azərbaycanın necə güclü dövlət olduğunu gördü. Hər kəs ondan da əmin oldu ki, Azərbaycan həm də çox xoş məramlıdır. Çünki rəsmi Bakı demək olar 3 ilə yaxın Qarabağda yaşayanlara həm inteqrasiya, həm də digər təkliflərini verirdi. Bu vaxt hər şey üçün yetərli idi. Ölkələr, dillər, yanaşmalar fərqli olsa da reallıq birdir. Qarabağ Azərbaycanın həm əzəli, həm də hüquqi torpağıdır. Bu isə danılmaz faktı. Ermənistan rəsmi Bakı və Qarabağın erməni sakinlərinin nümayəndələri arasındakı danışıqlarda iştirak etməyib. Bu barədə Ermənistan baş naziri Nikol Paşinyan müraciətində bildirib. Bununla yanaşı Nikol Paşinyan qeyd edib ki, bəyanatda yer alan bəzi müddəalar rəsmi İrəvan üçün aydın deyil. Biz Bakının Qarabağla bağlı bəyanatını, həmçinin Qarabağ hakimiyyətinin ateşkəs və oradakı silahların buraxılması barədə qərarını nəzərə almışıq. Lakin Ermənistan üçün yayılan bəyanatın mətnində erməni silahlı qüvvələrinin Qarabağdan çıxarılması ilə bağlı bəndlər anlaşılmazdı. Mətnində Ermənistanın adının çəkilməsi dünənki bəyanatlarıma haqq qazandırır ki, baş verən proseslərin məqsədlərindən biri Ermənistanı hərbi əməliyyatlara sürükləmək olub. Və sonda, erməni silahlılarının törətdiyi terrorda həlak olan polis əməkdaşları bugün dəfn ediliblər. Kimisi ailəliydi, kimisi toyuna hazırlaşırdı, kimisi nişanına, kimisinin anası isə 10 oğlu olsaydı belə bu torpaq uğrunda qurban verməyə hazır idi. Bir xalqın yenilməzliyi, mübarizliyi, haqqı olana sahib çıxması üçün başqa nə lazımdır ki? 10 oğlum da olsaydı, yenə bu torpağa qurban verərdim. Bu mina terrorunda həlak olan oğlunun nəşini qarşılayan ananın sözləridir. Polis Seymur Mahmudovun anası Günlara Mahmudova o qədər qürurlu idi ki, oğluna söz verdiyi kimi bir damcı göz yaşı belə axıtmadı balasının dəfnində. Mənim balam bu bayraq uğrunda getdi. Mənim balam şərəfli öldü. Mən qurur duyuram ey balamla. Qurur duyuram Seymurumla. Nə gözəl öldü balam. Nə gözəl şəhid oldu balam. Qürur duyuram. Özüm öz əlimlə göndərdim balamı. Dedim, get torpağına qoru bala. Qardaşım heç ora gecə bir radələrində mesaj yazmışdı ki, biz çatırıq, jöyə telefonları yığışdırırıq. Məlumat verəmirlər də onlar. Xəbər eləyəcəm, hər şey yolundadır. O mesajdan 2-3 saat sonra olubdur, yəni çox çəkməyibdir bu hadisə. Ermənilərin törətdiyi terrorda həlak olan polis serjantı Ramil Şirinov evli idi. Evin tək oğlu olan Ramil 9 ildiki hüquq mühafizə orqanlarında işləyirdi. Onunla vida mərasimi yaşadığı Sumqayıt şəhərindəki evində keçirildi. Özünlə axırıncı dəfə getməmişdən biraz qabaq danışmışdım. Sonra yolda nə qədər zəng vurdum, zəng çatmadı. İmişli rayonda doğulub, boya başa çatıb. Evin tək oğul evladı idi. Körpə evladda birinin 2 yaşı var, birinin 5 yaşı. Mina terrorunda həlak olan polis serjantı Asim Camalzadənin isə gələn ay toyu olacaqdı. Onun da dəfn mərasimində ailə üzvləri, yaxınları, polis əməkdaşları, ictimaiyyət nümayəndələri iştirak edib. Oldu! Atəş! Oldu! Atəş!
Mənim nəvəm işindən çox razı idi. Vaxtı-vaxtında gedirdi, gəlirdi. Elə həvəs edirdi ki, gedəm vətəni qoruyam, da gedəm torpaqları qoruyam. İndi vaxtı gətirmədi, özdə nişanlı idi. Allah rəhmət eləsin. Vətən sağ olsun, xanım, nə deyə bilər. Çox gözəl insan olub. Axır ayın 18 gün orta Zəngəzur yata balaca otağında buyurulmuşam. Düşün, mən gedirəm. Demə, hara gelsən, dedi, uşaqlar aparam, qayıdıb gələcəm. Allah qoysa, gələk, toy eləyək. Füzulidə avtomobil qəzasında həlak olan polis əməkdaşı Seyfi Abdullayevlə də vida mərasimi keçirilib. Seyfi Abdullayevin nəşi yaşadığı evə gətirilib. Daha sonra nəşi dəfn olunmaq üçün Şamaxıya aparılıb. Məni əskər anası da elədi, polis anası da elədi, indi də şəhid anası elədi. Balamın beləncinə qutusu gəldi. Bizə yola saldıq balamı. 1-2 saat öncə əlaqə saxlamışdım, dedi, hər şey yaxşıdır qayda. Səhər dedim, şey, xəbər gəldi. Neçə gün evi getmişdi Qarabağa? Həmən gün, dəli, 2 gün söhbət. Qeyd edək ki, Seyfi Abdullayevin 2 gündən sonra həm ad günü, həm də nişan olmalı idi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. İTV Xəbərdən bu saata çatdırmaq istədiklərimiz bu qədər. Bir daha qeyd edirik ki, yaxın dəqiqələrdə Prezident İlham Əliyevin xalqa müraciəti olacaq. Müraciəti ictimai televiziyadan izləyə biləcəksiniz. Diqqətiniz bizdə olsun. Yenidən görüşmə ümidi ilə sağ olun, salamat qalın.